Prezident İlham Əliyevin Macaristanın baş naziri Viktor Orbanla məhdud tərkibdə görüşü oldu. Sonra Prezident İlham Əliyevin Macaristanın baş naziri Viktor Orbanla görüşü geniş tərkibdə davam etdi. Cənab Prezident, ölkəmizə səfər etdiyinizə görə sizə olduqca minnətdarıq. Biz iki ölkə arasında əməkdaşlıq üçün strateji əhəmiyyət kəsb edən bütün məsələləri müzakirə etdik. Xalqlar arasında son 10 illik ərzində əlaqələrin və ənənəvi əməkdaşlığın gücləndirilməsinə mərhələli şəkildə verdiyiniz töhfəyə görə minnətdarıq. Biz bunu yüksək dəyərləndiririk. Ölkələrimiz mühüm dostluğu indi yox, çoxdan başlayıblar. Siz tək enerjiyə görə bizim dostumuz deyilsiniz. Təsəvvür edirəm ki, indi sizin yeni dostlarınız var. Çünki dünyada ölkənizin strateji əhəmiyyəti artmaqdadır. Lakin əməkdaşlığımız lap çoxdan başlayıb və tək maraqlara əsaslanmır. Həmçinin mədəniyyət, adət, ənənələr sahəsindəki işbirliyinə söykənir. Cənab Prezident, siz Macaristanın Türk Dövlətləri Təşkilatına qoşulmasına hər zaman dəstək vermişsiniz. Biz də bunu yüksək dəyərləndiririk. Macaristan, Türk dilli dövlət kimi həmin platformada iştirak edən ölkədir və bu bizim üçün nəinki mədəni, o cümlədən siyasi baxımdan əhəmiyyətlidir. Bir sözlə, Cənab Prezident, ölkəmizə Budapeştdə çox xoş gəlmisiniz. Səfərinizə görə çox minnətdarıq. Keçmiş, təşəkkül tapmış dərin əməkdaşlığı yüksək dəyərləndiririk və ümid edirik ki, o gələcəkdə də davam edəcək. Təşəkkür edirəm, Cənab Başnazir. Sizi görməyə çox şadam. Əməkdaşlığınıza görə minnətdaram. Biz həqiqətən iki dost və tərəfdaşıq. Biz artıq öz münasibətlərimizi strateji tərəfdaşlıq kimi müəyyən etmişik. Bugün isə biz əməkdaşlığımızın strateji mahiyyətini təsdiqləyəcək digər sənədə imza atacağıq. Cənab Başnazirin söylədiyi kimi, münasibətlərimizin artıq yaxşı tarixi var. Bu, qarşılıqlı dəstək və itimad, eləcə də tərəfdaşlıq və dostluq tarixidir. Bu, həqiqətən də böyük zənginlikdir. Buna görə, hazırda biz əməkdaşlığın yeni sahələrini araşdırırıq. Tərəfdaşlığımız üçün artıq çox möhkəm zəmin yaranıb. Cənab Başnazirin qeyd etdiyi kimi, enerji əməkdaşlığımızın bir hissəsinə çevrilir. Əvvəlcə bu heç zaman olmamışdır. Buna görə əməkdaşlığımızın enerji tarixçəsi yoxdur. Elə olduq ki, hazırda Azərbaycanın enerji resursları əvvəlki dövrlə müqayisədə Avropaya daha çox lazımdır. Biz öz təchizatımızı artırmağa hazırıq və əlbəttə ki, əməkdaşlığı dost ölkələrlə başlamaq istəyirik. Bugün biz enerji sahəsində uzun müddətli işbirliyinə imkan açacaq müvafiq anlaşma memorandumunu imzalayacağıq. Lakin tək bu sahə deyil, çünki biz təhsil və mədəniyyət sahəsində əməkdaşlıq edirik. Biz Qarabağ bölgəsində yenidən qurma işlərində Macar şirkətlərini görməyi ümid edirik. Bugün biz Cənab Başnazirlə bu və digər məsələləri müzakirə etdik. Mən həmçinin fürsətdən istifadə edərək, Cənab Başnazir, sizə münasib vaxtda sizi Azərbaycana səfərə və fəal dialoqumuzu davam etdirməyə dəvət edirəm. Qonaqpərvərliyə görə bir daha minnətdaram. Görüşdə enerji, təhsil və nəqliyyat sahələrində, həmçinin beynəlxalq təşkilatlarda əməkdaşlıq məsələləri müzakirə olundu. Əməkdaşlığın inkişafında hökumətlərarası komissiyanın əhəmiyyəti qeyd edildi. Əlaqələrimizin daha da inkişaf etdirilməsi üçün aidiyyatı dövlət qurumlarına tapşırıqlar verildi.